Prezident İlham Əliyev tarzən xalq artisti, professor Vamik Məmmədəliyevə 3 otaqlı mənzil hədiyə edib. Bu barədə sənətkarın özü məlumat verib. Onun sözlərinə görə ev ona 75 illik yubileyi münasibəti ilə verilib. Prezidentin mənzil şəraitimin yaxşılaşdırılması üçün Bakı Şəhər İcra Hakimiyyətinə verdiyi tapşırığa əsasən mənə verilən ev hədiyəsi ailəmizdə böyük sevinclə qarşılandı. Bu, həm də musiqimizə, muğam sənətinə verilən misilsiz dəyərdir. Qeyd edək ki, bu il iyunun 9-unda Vamik Məmmədəliyevin 75 yaşı tamam olub.